ürək açan heç nə yox. İndi payız, sonra qış. Pəncərəyə çırpılır gah bir külək, gah yağış. Pirsənsən bir divarlar, kiminlə danışasan? O da nə vaxtı yoxdur, küsəsən, barışasan. Bu evdi mi deyirsən? Ya bir soyuq zirzəmi, divarda bir boz şəkil, dəniz, liman, bir gəmi. Hər oturub duranda öz kölgəni görürsən, nə vaxt yatsan bir dəniz və bir gəmi görürsən. Tər içində oyanıb, şükür, şükür deyirsən, yavaş-yavaş canlanır bu boz şəkil deyirsən. Yenə darıx bu axşam. Çıx balkonda dur üşü. Yorsun səni saatda əqrəblərin öpüşü. Uzaqdakı bir səhər yenə düşsün yadına, təsəlli ver özünə, çarəsiz bir qadına. Səndən əvvəl bilirəm, indi nə düşünürsən? Orada isti otaqda mənim üçün üşüyürsən. Yatsan kimdi yuxunda, dursan kimi görərsən, güzgüyə baxma bir də, gözlərimi görərsən, güzgüyə baxma bir də, gözlərimi görərsən. Sınıb tökülür içinə, öz qəlbinə sınır adam. Solub çəkilir içinə, söz qəbrinə dönür adam. Yediyinin tamı olmur, başı üstə damı olmur, sevdiyi qadını olmur, sevgiyə tüpürür adam. Elə sına-sına gəlir, bir gün bezib cana gəlir, şeytanın yanına gəlir, qulluqçusu olur adam. Bu dünyanın boz üzünü üzündə görüb ölərəm. Bu dərdiyim çiçəkləri saçına hörüb ölərəm. Nə fərqi var nədən öldüm? Otaqda, küçədə öldüm. Bilsinlər neçədə öldüm. Saatı qurub ölərəm. Min min adama yetərdi. Niyə mənə rast gətirdi? Allah vurmuşdu bu dərdi, özümü vurub ölərəm. Allah vurmuşdu bu dərdi, özümü vurub ölərəm. Özümü vurub ölərəm.